Özüm ali təhsilli müəlliməm. 1995-ci ildə Şuşa rayonunun 1 nömrəli tam orta məktəbində müəllim. 2007-ci ildən isə təşkilatçı müavin vəzifəsində işləyirdim. Şuşada yeni 1 nömrəli məktəb tikilibdir. Çox möhtəşəm, dövlətimiz çox böyük qayğı ilə analoq olmayan məktəb tikilib. Qayıdışla bağlı işimi 1 nömrəli məktəbə dəyişmişəm. ...23 binadan ibarət olan yaşayış kompleksinin böyük bir hissəsi hazırdır. Digərində də sürətli iş gedir. İnşallah bu ilin sonuna bu binalarda 370 uşaqlı ailənin burada yaşaması nəzərdə tutulur. Binaların tikintisində yəqin ki, görürsünüz, bax bu fasad hissəsi qədim Şuşanın arxitekturası. Yəni burada milli memarlıq üslubunda tam tikilib, müasirliklə milliliyin vəhdəti burada var. Bu günlərə üçün ilk növbədə şəhidlərimizə borçluyuq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Azərbaycanın sərhədlərində, keşiyində duran Azərbaycan ordusunu Allah qorusun və Şuşa şəhərində artıq köhnə Şuşanın ab havası formalaşıbdır və Şuşada çox belə gözəl adətlər vardı. Pazarbaşı meydanda səhər-səhər yığışıb söhbət edəndən sonra gedək bəlkə bir çay içək. İndi artıq neçə gündür ki, elə toplaşırıq qonşular, söhbətləşirik. Çox gözəldir, çox gözəldir. Allah dövlətimizi qorusun. Sizə də bir daha öz təşəkkürümü bildirirəm.